ağrını bədəndən təmizləmə praktikası, hansısa bir bədəndə ağrı varsa, xəstəlik varsa. İkisindən birini eləmək istəyirəm. Mən də o xatanam, lap yaşım. Ümumi psixologsan nə deməkdir? Uşaqlarla işləmirəm. Subayam, təbrik edirəm. Allah bəxtinizi versin. Saadını bilmirəm vallahi, dəyərlim. İzləyin, bugün çatdırsam, axşam yəqin ki, nə bilim, 7-yə, 8-ə bəkəm. Qapalı, kələ bir intramla sanmışam, bir də qəlpə yaralarım. Və Allah köməyiniz olsun. Həyəcan təşvir pozunusu müalicə edirsiniz. Bəli, təbii ki. Elə bu dəqiqə pik müraciətlər olur da. Həyəcan təşvir. Hamıya qalmaq üçün psixoloji hazırlıq lazımdır mı? Bəli, travmalısınızsa, yəni travmalısınız da hamı travmalıdır. Çox travmalısınızsa, psixoloji narahatlığınız varsa mütləq. Hanım, bir sualım var. Verin. Salamı. Murad 32 ümidlə, ümid 18 evlilik olacaq. Bilmirəm, baxıcı deyiləm. Kim səbəbsiz qorxu, bəs nədən ola bilər? Səbəbsiz qorxu, elə içinizdəki olan daxili təşviş. Qorxular, elə qorxu deyir. Səbəbsiz deyil, qorxunun səbəbi var, kökü var. İş yerimi deyərdim, Afmol, Heydər Əliyev sarayının yanıdır. Amma səravına əlaqə saxlamalısınız telefondan, çünki burada olmuram. 1-3-5 olurum yalnız. Birincini edərsiniz, xayiş. Bax kəsmə praktikası. İnşallah. Məhəmməd Əli Axundov. Bilmirəm, evlənəcəklər ya yox. Yaxşı bir-biri ilə danışa bilirlərsə. Fərəc Matulla. Salam, salam. Gedin, sevin. Səbəbsiz qorxu yoxdur. O, çox gözəl cavab. Salam sevgilim, mənə xəyanət etmir, amma ağlıma elə düşüncələr olub, necə edim, düzəlsin. Özgüvəninizi artırın. Özgüvəniniz yoxdur ona görə. Özgüvəniniz olmayana qədər kimlə sevgili olsa elə olacaq. Mənim ayağımın altı neynir, ayışır. Onu deməkdir. Necə alaqə saxlamaq olar? Profilin başlığında Instagram işarəsi var. Instagrama keçin, ya orada yazın, ya da qeyd olunan nömrəyə. Bu gözəllikdə olan psixolog olar. Görürsünüz ki, var. Can, özgüvənimi necə artıra bilərəm? Özgüvəninizi terapiya keçməklə, travmalarınızı təmizləməklə, xüsusi metodikalarla belə bir üsul yoxdur, deyəm, riski. Belə eləyin, özgüvəniniz artsın. 32 yaş, 18 yaş mənə gəlir alınmaz. Mənim atamla anam elə evləniblər. Hə, yaxşı şey deyil əslində. Mən də sevmirəm çox yaş fərqi. Psixoloji cəhətdən də, yəni o qədər də yaxşı şey deyil. Əgər çox sevgi varsa belə, bir-biri üçün ölürlərsə belə, hə, olar, amma bilirsiniz necə, çox yaş fərqi məsələsi gələndə ortaya. Həmişə həmin o indiki yaşların üstünə 10 gəlin. 32-nin üstünə 10 gələndə neçə eləyir? 42. 18-nin üstünə 10 gələndə neçə eləyir? 28. 28-42, görün, haradadır, buradadır. Və get-gedə arta gedir, 10-10 gəlin. Hələ daş 10 da deyil, 14-dür neçədir? 16 yaş. Yəni, bunun sonrası var. Ola bilər birinci eyfariya belə, duyğular filan, belə emosional, onsuz da birinci sevgi ondan başlayır da. Sonra, amma o sönəndən sonra yerində qalır heç nə. Peşmançılıq çox vaxt. Dinara, maşallah Dinarada hər gün gəlməyə razıyamsın yanınıza. Hər gün burada olmuram, 1-3-5 oluram. Salam hər kəsə. Salam, uşağın 6 yaş var, ona qışqıranda əllərini əstirir. Siz uşağa niyə qışqırırsınız ki? Uşağa qışqıranda uşaq, elə bir ki, balaca uşaqdır, özündən yuxarı pozisiyada olan, bax, bu bədən dilidir. Yuxarı pozisiyada olan insan buna qışqırır, təzik göstərir. Və uşaq, yəni döymək kimi bir şeydir o da, eyni bir şeydir. Özgüvəni düşür uşağı. Əlləri əsir, bir 10 ildən sonra da gələcək ki, həyacan təşviş pozuntusu var məndə. Uşağa nə deyə bilərsiniz? Uşaq görəndə özündən çıxır.
Hiperaktiv uşağın məşğuliyyəti çox olmalıdır ki, o aktivliyin harasa tökə bilsin, çıxarda bilsin. Və bir, çox hiperaktivdirsə, biraz psixologla işləsə yaxşı olar. Baxır bir də yaşına. Yaz yaşlı xanımlar, yaşlı kişilər meyli olur güya sevirdə. Yox, güya sevir deyil, Soyl xanım, elə deyil. Bəziləri travmalara görə olur, əgər özləri seçirsə o kişinə, ata obrazı axtarırlar. Elə kişilər var ki, özündən böyük qadınlar da sevir, o da ana obrazı axtarırlar, şuur altı olaraq. Amma məsələn, mənim anamı veriblər gedib, yəni özü istəməyib, yəni meyli də olmayıb. Yəni, baxır da situasiyada asıldı. Situasiyadan və onlayn seanslar bəli olur. Çox rahat başqa ölkələr, başqa rayonlardan, hər yerdən. Sualınız düşmür, ekspert. Düşmür. Elə bu sözünüz düşüb. Necə yəni elə hallar olur ki, olur da məcbur. Nə hallar, kim idi bu sualı verən? Bilmirəm nə haqqında deyirsiniz. Bir şeylərə gülməyi, uşağın adi bir şeylərə gülməyi normaldır. Normal reaksiya verin. Susturmayın uşaqları. Bax, susturulmuşuq deyə indi hamımız travmalıyıq da. Gönə sevgilim oxşursuz. Doğrudan yaxşı idi, heç olmasa sevgilidir. Xarakterdir. Amma çox çətin olur. Sonra düşünürəm. Bəli. Qoca olacaq, olacaq qoca kişi. Bəli. O da var, amma yenə də baxır, nə bilim mi? Həyatda da baxır situasiyaya, baxır insana, baxır vəziyyətə. Təklif edirəm. Salam Aymürə xanım, salam. Kimsiz tanımadım. Yavaş yavaş canımı bağlayayım. Telefonunuza rətqası azdı çünki. 5 dəqiqə də danışaq. Mən gün düşürəm biraz bugün. Narahatlıq danışalım sizin. Bəxtimdən. Əslində yuxum gəlir. İnşallah axşam gələcəm. İnşallah hiperaktiv uşaq məktəbə gedə bilir. Əlbəttə ki, normal uşaqdır da. Mən özüm hiperaktiv insanım. Yəni, enerjim elə bir ki, sanki tükənmir. Nə ola ki, mən də belə çox yorularam, belə bir şey, yenə də enerjim qalır. Bax, məsələn, bugün heç mən 2 saat yuxu yatmamışam, amma gəlmişəm burdayam və sizlə danışıram. Hələ bu mənim sakit halımdır, ha. Yəni, bastayanı mən danışan, aktiv, hərəkət eləyən, dayanmıram bir tərəfdə. Nə olsun, normaldır da. Adi bir hal kimi, hiperaktivlik nəsə anormallıq deyil. LGBT üzvü insanlara ətraf təzyiq olur. Ekspert LGBT üzvü insanlara. Ona görə ki, insanlar qəbul ola bilmir və çoxsu dərk edə bilmir nədir söhbət nədən gedir və bir çoxları da çox təəssüf ki, LGBT deyil, özlərini elə göstərən helələr də var. Bir növ belə loru dildə desə, bənsə girib nəsə, yəni elə insanlar var ki, onların ruhən helə halı yoxdur. Biri tutaq ki, məsələn, bir xanımdır, uşaq vaxtı təcavüz görüb və şuuraltı olaraq beynində qərar verib ki, mən kişi olacağım. Kişi olanda adama heç nə eləmir. Bax, belə. Elə bilir ki, LGBT-dir, elə bilir ki, özüm kişi kimi hiss edir, amma həslində elə deyil, prosto travmalar var. Ona görə də nə bilim, bizim cəmiyyət hələ ki, bunu tam qəbulanmır da. Mən həmişə canlıya qoşulandı, siz canım bağlırsınız. Kimsiz siz? Salam, işləyirsiniz xanım haqqasa. Hə, işləyirəm, psixolog işləyirəm, əsəbilik sinir, psixolojda. Müminə xanım, siz səhv eləməmsə daimi izləyicisiniz, həmişə bu sualları verirsiniz. Əsəbilik sinir psixolojda nə deməkdir? Bu sualı necə başa düşün? Əsəbilik hər kəsdə var, mən də əsəbiləşə bilərəm, normaldır da insanlıqda. Sinir hər kəsdə var. Biri var sinir yorğunluğu, tükənmişlik sindromu. Hə, bax, bu psixolojidir. Hə, elə bilirəm, gəlmişsiniz, nəsə tanış gəldi profiliniz. Afmol, Heydər Əliyev Sarayının yanı.